Təhsil Nazirliyinin mətbuat xidməti Qafqaz Universiteti ilə bağlı məlumat yayıb. Məlumatda qeyd edilir ki, Qafqaz Universitetinin rəhbərliyi yanvarın 16-sında təhsilinin qərarı ilə ali məktəbin ləğv etmə prosesinə başlandığını və ləğv etmə komissiyasının yaradıldığı barədə onlara məlumat verib. Bununla bağlı qış imtahan sessiyasının başa çatmasından sonra tələbələrin digər ali təhsil müəssisələrinə köçürülməsinə köməklik göstərilməsi xahiş edilir. Təhsil Nazirliyi tələbə kontingentinin digər ali təhsil müəssisələrinə yerləşdirilməsinə təşkil etmək məqsədi ilə işçi qrupunun yaradılması barədə qərar qəbul edib. Göstərilən məsələ ilə bağlı araşdırma aparılmaq üçün Kanal 13 TV olaraq həmin universitetin tələbələrinin fikirlərini öyrəndik. İndi həmin görüntüləri sizlərə təqdim edirik. Universitetin bağlanması sizə təsir? Ümid edirik ki, universitetin bağlanmağı bizə heç bir təsir eləməyəcək. Burada qalacağımızı ümid edirik. İnşallah ki, xeyirlisi ilə qalacaq da. Yəni, universitetin adının dəyişməyi və yaxud, necə deyim, yəni, idarə heyəti, müəllimlərimiz, universitetimiz, binamız eyni qaldığı təqdirdə universitetin bağlanmağı bizə heç bir təsir olabilir. Əgər ki, bağlansa, yəni bu universitetin təhsili ilə digər universitetlərin təhsillərini siz necə mübahisə edərdiniz və ya hansı universitetə köçürməsini istəyərdiniz? Köçürmə fikrim yoxdur, yəni. Köçürsə, böyük olmaz. Sizin fikrinizə bağlı deyil, buna təhsil nazirliyi qərar verir. Siz əvvəlcə... Oxuyub oxumamaq mənim fikrimdir amma. Əgər belə bir şey olsa, siz universitet bəlkə edərsiniz. Bilmirəm, onu da düşünərik hər halda. Amma ki, universitetin mübahisə edilmək düzgün deyil məndir. Hər universitetin özünü görə mənfi müsbət xüsusiyyətləri ola bilər. Qafqazlıq digər universitetlərdə olmayan xüsusiyyətlər. Müəllim tələbə səmimiyyəti, təhsilin səviyyəsi təbii ki. Amma yenə də başqa universitetlərdə oxumadığım üçün rəy bildirə bilmədim orada xatırda. Bəs köçürülmə kimi, yəni köçür olsa, deyək ki, sizin qəbul edəmişsiniz. Hansı universitet köçürməsi istəyərdiniz? İstəmədim. Yəni də, mən o haqda heç bir müsbət fikrim yoxdur yəni. Və bundan təhsil nazirinə qərar verirsə, o da olacaq inşallah. Siz öz fikrinizi bilmək istəyirsiniz, yəni hansı fikrinizdir? Bizim o haqda hələ fikrimiz ola bilməz, yəni. Mən hələ birinci kurs tələbəsiyəm, mən o haqda nə fikrim ola bilməz. Amma bu yaxşı fikrim deyil, yəni bağlanmayacaq, yox, bağlanmayacaq. Yəni biz elə ümid edirik. Universitetin bağlanmağı bizə təsir olur ki, bağlayıblar, qalacaqda çöldə. Aracıq, başqa lansımız var. Və köçürürsəniz ya? Yəni, köçürsələr də ara köçürdəcəklər. Uzaq başa hansı bir özəl universitetə tutulacaqlar da, azıracaqlar üçün. Siz hansı universitet köçürməsiniz, gəlirsiniz? Mən yaxşı haraq, spor olaraq. Sizin üçün aradır? Mən iqtisada zadaqdım, çox yaxudur, son gözəl aldım. İqtisada zadaq. Sizin təhsil aldığınız faktor hansıdır? Sənaye mühəndisi. Sənayənin təhsili məqamı. Var mı iqtisadda elə bir faktor? İqtisadda hə, var. Yəni, köçürməyə razılaşarsan da, oraya köçürsən. Köçürməyə razılaşarım, o da köçürsələr də alın, indi bilmirik vəziyyət nətərdir. İndi müəllimlər deyir ki, ora baxın. Müəllimlər deyir ki, köçürdəcəyik, amma hələ köçürmək fikirləri yoxdur, hələ deyilir imtihanları verin, qış sesiyası tutarsın. Müəllimdən soruşur ki, müəllim deyir ki, qış imtihanı tutarsın, Sizə təsiri necə oldu? Dədəmi infak vurmuşdu, qalanı da indi bilmirəm. Evdə aləm gəlmişdi. İki qaldı uşaq çöldü. Belə, başqa sualınız var. Yaxşı, bir dənə sual verim. Bu universitetin bağlanmağı nə ilə əlaqədədir, bilirsiniz? Bu universitetin bağlanmağı boyda söz-söhbətlər oldu da. O, Türkiyədə, Zadda, onlarla bağlı, çünki Cüaynilər bağlı. Türkiyədə söz-söhbətlərə görə də bu bağlanmağı. Yəni, burada türk müəllimlər qalıb, yoxsa? Yox, yoxdur türk müəllimlər. Çıxardıqlar dediklərini. Amma mən görməmişəm. Dedilər ki, 50 dənə müəllim çıxartmışam. Yalan geyicək. Çıxardıqlar da. Amma sizdə yoxdur fark. Yəni, sizə tədris edən müəllimlərin içində türk müəllimlər yoxdur. Yox, hamısı Azərbaycan, özümüzünkilər. Və yox, bura başqa idi. Bura harada gəlir. Valla, bura doğum idi. Pis oğlan buranın bağlanmanı. Bağlansa da bağlansın. Universitetin bağlanmasının təsiri sizsə? Hal-hazırda mənim üçün bəlkə digər tələbələr üçün təsiri olmalıdır. Mənim üçün heç bir təsiri yoxdur. Niyə Qafqazda oxuyursunuz? Qafqazda oxuyuram da, amma olsa da burdan bir kədərlənib, hal-hazırda imtihan var. İmtihanı mən yüksək bal toplamalıyam. Mənim üçün mənim negatif təsiri olacaqsa, mən imtihanımı hazırlaşıram. Nəsə bir hesab olsa, ondan sonra boş qalmayacağımıza inanırım. Çünki yüksək balın universitetə qəbul olmuşuq. Bu balından inanmıram, yəni bizim dövlətimiz. Daha doğrusu, yəni bu işlə maraqlandı. Bizi kənarda qalsın. 630 İmtihan ərəfəsində bu xəbəri eşitmək sizə mənfi təsir etmir mi?
Ümumiyyətlə heç təsir olmadı, mən xəbər işləmirəm. Yox, başqa insanlarda təsir oluna bilər də. Amma məndə heç bir təsir olmadı. Çünki niyə? Hal-hazırda belə bir şey vardı. İndi ki, olduğum zaman da mənim görüb da gələcəyimi fikirləşsəm, həm vaxt dəyirəndə bilməyəcəm. İndi əgər həm vaxt dəyir, mən bugün imtihanım var, imtihanına çıxıb gəlmişəm. Niyə imtihanına çıxıb gəlmişəmsə, hal-hazırdan hamısında bütün suallarda yazdım, inşallah yüz gələr. Belə baxımdan da, yəni, dünən mən hazırlaşmasaydım imtihanı, bu olmayacaq. Amma ailədə bəs ailəniz işləmin nədir, reaksiyonu edir? Heç nə, atam zəh vurdu, yəni danışıq. Yəni, onlara da dedim ki, belə də biz də gözləyirik. Yox, saç dəstəkləyir, yəni, atam verir, saç dəstək. O da nədə dedi, dəstəklənmir, dedi, nə olur olsun, problem deyil. Hansı üniversitə köçmək istəyərsiniz? Hansı üniversitə deyəndə, yəni, hələ ki, heç bir şey fikirləşmirəm bu vaxtda. Ancaq imtihanlar fikirləşmirəm. İmtihanlar fikirləşmirəm, çünki hansı nə vaxt olsa, bu vaxt. Lisans kursda okursan? Lisans kursda okursan? O da ikinci kurs, beşdən işləyəm, yəni biz bir hazırlıq yapmışıq. İndi də ikinci kursu. Gələcək ömrümdə bir üçüncü, üç kurs var. O da hansı üniversitə olur olsun, bəlkə də yeni bir üniversitə olur da orada. Yəni nədirsə, davam edəcək. Olmadı xarici fikirləşir, məsələn, onlarla hazırlaşıb. Xarici siz bəlkə çox sevirsiniz. Bakalavr Azərbaycan təhsilini davam etdirməlisiniz. Əgər Qafqaz Üniversitesi. Yox, belə bir şey var. Yəni buranı dayandıra bilərəm. Yəni bir yarım oxuşa. Belə də vaxt içisi deyil. Mən burada birbaşa xaricdə də ola bilər. Yəni onu da düşünürəm. O zaten dil ikinci sinifdə fərq olan təhsil Azərbaycan almışam. Digər universiteti ilə Qafqaz universitetləri arasında. Yəni fərq var belə. Belə baxanda yəni belə bir şey deyim də. Hər universitetin öz dəyərləri var. O bəlkə o universitetdə məsəl elə şeylər var ki, burada yoxdur. Bəlkə bu müvəssitdə var, burada nə var ki, digər müvəssitlərdə yoxdur? Burada, belə deyək, yəni tələbə müəllim münasibəti olduqca yaxşıdır. Yəni, digər müvəssitlərdən gələn şeylərə görə deyim, yəni mən o müvəssitlədə olmadığıma görə. O müvəssitlərin tədrisini, təhsilini görmədiyimə görə, kənardan durub mən bir şeyin necə haqqında məlumat verə bilər. Yəni, bir şey dəyərləndirmək üçün, İki şeydə bələd olmaq lazım. Mən Bakı dövlətinin necə bir universitet olduğunu bilmirəmsə, gəlb Qafqazı onunla müqayisə edəyəm mənə. Gəlb ikisində də bir dərs keçim, dərs alayım. Sonra deyim ki, bu Bakı dövlət əladır, Qafqaz pisdir, ya Qafqaz əladır Bakı dövlət pisdir. Onun üstündə bu zalı bu şəkildə verməyin düzgün deyil. Bəs onda siz seçim eləyəndə universitetə qəbul vaxtı niyə Bakı dövlət seçməzdiniz, Qafqaz seçdiniz? Onda bilmirdiniz, lakin niyə sırf Qafqaz? Mən belə bir şeydir, balım Qafqaz deyil. Mən belə bir şey deyim. Bakı dövlətin elə fakültəsi var. Bir sizin balından baxın. Yox, belə mexanika mühəndisi. İndi belə bir şey deyim. Mən mexanika mühəndisi olmaq istəyirəm. O zaman mexanika mühəndisi olmaq istəyirəm. Bakı dövlətdə mənim yerim yoxdur. İdarəçilik akademiyası. Necə? İdarəçilik akademiyası. Gəlir, yavaş-yavaş gələr. Sonra baxırıq. İlk öncə bir abituriyentin baxacağı şey. Bu limit balları görür millət nəyi seçib. Yəni limit balı 595-dən olan mexanika mühəndisi. Gedib girərəm. Amma 300-dən olan mexanika mühəndisi mən 600-də toplamışam. Geçsəm ora. Yəni bu səviyyə baxımından bir vaxt 600-lərin içində oxuyasan, bir də vaxt 300-lərin, o zaman müəllim də neyini, paylanmada qaldı. 300-lə gərək dərsi başa salıb, o zaman sən kənarda qaldı. Sənə başa salıb, o adam kənarda qaldı, ikimiz üçün də ziyan edir. Onun üçün də, məsəl üçün, hal-hazır mənim oxuduğum sinifdə, hər kəs 600-lərin yuxarı bal toplayıb, bu da mənim üçün olduqca gözəl bir şeydir. Həm hər kəs, artıq auditoriyanın səviyyəsi eyni olduğuna görə, mənim də bir səviyyəni, standart bilir, bu nə müəllimə narahatçılıq olur, nə tələbələrə narahatçılıq olur, bu şəkildə. Bəs belə bir sual yaranır onda. Getdi, tutaq ki, düşdünüz, məsələn, sizi köçürtdülər başqa bir universitetə və orada 350-400 bal toplayan insanlar. Yəni, artıq səviyyələr uyğun gəlməyəcək. Onda sizə psixoloji təsir edəməyəcək? Psixoloji təsir belədir. Yəni, mən özümü deyim, necə? Yəni, psixoloji NLP təlimin adına məşğul olmuşam. Onun üçün də, yəni, mənə təsir edəməyə bilər. Amma ola bilir ki, yəni, başqa insanlara təsir edəməyəcək. Çünki biz hər vəziyyətdən çalışıram, yəni, oradan pozitiv çıxartmalı. Çünki biz bu şəkildə inanıram ki, yəni bizim olduğumuz yerdə hal-hazırda belə bir şey deyim, reklam üçün olmasın. Yəni yaxınlarda yazdım, hardadır xoşbəxtlik deyib, bir məqalə dərzi olundu. Amma məqalədə bildiyi yazmışam ki, yəni xoşbəxtlik olduğumuz yerdədir də. Məsəl üçün bir şey deyim sizə, mövzu uzandı, çox oldu. Davam edin, davam edin. Məsəl üçün bir adam deyir ki, başqa bir yerdə, başqa yerdə işləyir. Mən durub da olduğum yerdən, o adam haqqında, onun imkanları haqqında maraqlanmalıyım. Hal-hazırda özü olduğum yerdə özü maraqlarım var. Və ondan da tətmin ola bilirəm. Mən məsəl üçün durub İqtisad Üniversitetində durub desəm ki, Oxfordda falan şeylərdə mən niyə eləmədim? Onun edinməm heç bir faydası yoxdur. Bəs zaman belə bir sual çıxır. Yəni siz sırf bu universitetin bağlamamanı istəyirsiniz də? Yəni
Hansı üniversite? Yani bu Kafkas Üniversitesi. Öyle bir şey değil mi? Hiç de istemiyorum. Bu dövrdən sonra eğer Kafkas bağlanacaksa ve eyni sistem, eyni müəllimlər, eyni tədris metodları kalmayacaksa bir çox iş yerleri, kariyeri mərkəzləri Kafkas məzunlarını tapa bilməyəcəklər bir neçə il sonra. Eğer köçürülmək bir fikir olsa, hansı üniversite köçürülməsi istəyərdiniz? Dediğim kimi, önemli olan hansı üniversitenin olması değil, önemli olan eyni müəllim-şagird münasibətlərinin tapılması, eyni tədris metodlarının tapılmasıdır. Sizce bu hansı üniversite var Azərbaycan başında? Mən şəxsən 600-dən yuxarı bal yığıb buranı seçmişəmsə, deməli mənim üçün sadəcə və sadəcə burada var eyni belə deyək, situasiya. Düşünürəm ki, yəqin ki, xaricə müraciət edəcəm. Bu semestr artık bağlamak kararı verilir. Bu semestr sizi hansı bir üniversite transfer etmelidirler? Siz hansını istiyordunuz bir beyninizde, Azerbaycan'da? Harici kısmında da transfer edersiniz? İxtisasımı nəzərə alsaq, hər halda Dillər Üniversitesi'ne göndəriləcəyik. İsteyə bağlı bir şey deyil artık. Bəs burada bəzi ixtisaslar var ki, yəni başqa bir dövlət məsələndə yoxdur. O necə olacaq o proseslər? Hər halda Təhsil Nazirliyimiz onda yəni işçi qrupu yaradılıb. Ümid edirik ki, çox gözəl bir şəkildə tənzimlənəcək. Həqiqətən də 600-dən yuxarı bal yığan əksər tələbələr. Düşünmürəm ki, adi məsələn, tədris metodları zəyib, eyni zamanda maddi texniki bazası olmayan universitetlərə göndəriləcəklər təhsil üçün. Çox ümid edirik.